xoşlayan mısınız? Çox sağ olun. Azərbaycana gəliş səbəbi nə oldu? Azərbaycana gəliş səbəbim o oldu ki, mənim ölkəmdə bizim diaspora fəaliyyətimizi qiymətləndirmək üçün sorğu keçirildi və bu sorğuda iştirak etmək üçün qaliblər müəyyən olundu və şəxsən bu tədbirin təşkilatçısı Toğrul müəllimin dəvəti ilə mən Azərbaycana gəldim. Mükafatlandırılmaz. Bəli, mükafatlandırılmaz. Finlandiyada hansı sahə üzrə iş görürsünüz siz? Mən özüm şəxsən müəlliməyəm və Finlandiyada orta məktəbdə dərs deyirəm. Eyni zamanda Azərbaycan dilin dərsinin orta məktəblərdə tədrisinə nail olmuş bir müəlliməyəm. Diaspora nasıl? Bəli, mən diaspora Avropa-Azərbaycan Konqresinin baş katibiyəm. Eyni zamanda Finlandiya-Azərbaycan Assosiasiyasının vitse-prezidentiyəm. Avropa-Azərbaycan Konqresində bizim gördüyümüz işlər, ən böyük işlərimiz oldu ki, biz Avropanın elə bir ölkəsində yoxdur ki, onların rəhbər orqanları ilə görüşməyək, onlara Azərbaycan həqiqətlərini çatdırmayaq və bu bizim ən bu dəqiqə qarşımıza qoyduğumuz ən böyük məsələdir ki, bütün dünyaya, Avropanın hər bir ölkəsində biz rəhbər orqanlarla, dövlət orqanlarına çatdıraq ki, Azərbaycan həqiqətləri onların bildiyi kimi deyil, məhz bizim sənədlərlə, sübutlarla təqdim etdiyimiz qaydadadır. Azərbaycan diasporasının gücü nə qədərdir? Təkcə Azərbaycan deməyək, Cənubi Azərbaycan var, Azərbaycan və Türkiyə var. Bunların niyə görə birliyi olmur və yaxud da ki, birliyi varsa bunların gücü nə qədərdir? Təbii ki, bizim qarşımızda bir rəqib də var. Mən həmişə bu sualla qarşılaşıram, amma mən gəlin sizlə bir razı olmayım. Azərbaycan diasporası, bilirsiniz ki, 2004-cü ildə Ulu Öndərimiz Heydar Əliyev tərəfindən təməli qoyulubdur və bu 2004-cü ildə çox az, demək olar ki, çox az bir vaxt, 24 ilin ərzində biz 2000-liklərdən bu yeni Azərbaycanımız, gənc Azərbaycanımız yaranana yaratmışıqsa biz bunu, biz artıq o rəqibdən güclüyük. Deyin, niyə? Baxın, 100 illərlə ermənilər çalışırlar ki, Amerikada erməni soyqırımını tanıtsınlar. Tanıda biliblərmi? Xeyir. Ancaq biz bu 25 ildə nə inəmişik? Amerikanın bir çox ştatlarında Xocalı soyqırımı tanıtmışıq. Biz gənc diaspora olaraq. Və mən ona görə razı deyiləm ki, hər dəfə deyirlər ki, bizdən güclü erməni diasporası var. Xeyir, bu belə deyil. Baxın, 100 illərlə diaspora işi ilə məşğul olan Ermənistan çalışır, amma istədiyinə nail ola bilmir. Bir çox xırda ölkələrdə tanıdıbsa da, yaxud Fransada deyək, tanıdıbsa da, amma onu da soyqırım kimi tanıda bilməyib. Amma biz nə inəmişik? Biz 25 il ərzində dünyaya səpələnmiş Azərbaycanlarımız əlimizdən gələni eləmişik və bu bizim qarşımızda qoyduğumuz məsələyə nail olmuşuq. Çünki bizim dövlət başçımız, istər mərhum Ulu Öndərimiz, istər də ki, indiki prezidentimiz İlham Əliyevin yürütdüyü xarici siyasət buna bizə imkan verir. Diaspora komitəsi hansı dəstəklər verir sizə indiyənə qədər? Mən bu sualı heç sizə cavablandırmaq istəmirəm. Çünki diaspora komitəsi niyə hansı dəstək verməlidir bizə? Əgər mən bir Azərbaycanlı kimi gedib yaşadığım ölkədə Azərbaycan həqiqətlərini çatdırmaqdan ötürü diaspora komitəsindən yardım mı almalıyam? Amma dövlət büdcəsindən diaspora komitəsinə pul ayırır. O mənə aidiyyatı yoxdur. Mən əgər o həqiqətləri çatdırmaq üçün bir köpük pul xərcləmirəmsə və bunu eləyə bilirəmsə, mən niyə görə istəməliyəm? Bir dənə mənim bu sualmada siz cavab verin. Yox, onu siz bilərsiniz. Mən sizə rəsmi olan deyirəm ki, diaspora komitəsinə pul ayırırlar. Qoy arılsın. Qoy arılsın, əgər mən bugün Finlandiyada 18 il yaşamışamsa və 18 ildə mən Xocalı soyqırımın məsələsinin müzakirəsini dövlət səviyyəsində parlamentə çıxartmışam və buna bir qara köpük pul xərcləməmişəm, mən niyə gəlim qapını döyüm, deyim ki, ay komitə, mən bu işi görmüşəm, mənə buna görə pul, mənim axı cibimdən bir manat pulum çıxmayıb. Onu belə başa düşdüm ki, fərdiçilikdir. Fərdiçilik oldu, olmadı. Mən onu deyə bilmərəm. Ancaq mən şəxsən gördüyüm işə kimdənsə pul alsam, maddi dəstək alsam, mən onda o işi özümə gördüyüm iş saymaram. Siz mənə yardım eləmişsinizsə, bu sizin işiniz olur. Mən şəxsən belə bir düşünən insanam. Onu necə qiymətləndirirsiniz, qiymətləndirin və heç bir diaspora rəhbərinə də arzulamaram ki, gördüyü bir işə görə Azərbaycanda, baxın, erməni diaspora öz ölkəsinə yardım eləyir. Doğru, lobiçilik. Hə, lobiçilik. Mən nədən yardım etməmək əvəzinə gəlib pul istəmək, sən mənə pul ver, mən elin vermirsən, eləmirəm, elə şey mən qəbul eləmirəm. Mən 18 ildə 1 manat, 1 euro pul xərcləmədən dövlətimi yüksək səviyyədə təmsil eləmişəm. Mən hansı yüzdən gəlib komitəyə deyə bilərəm ki, mənə pul verir? Mən
bir manat pulsuz mən bu işi tam sərbəst işimi elə qurmuşam ki, hara gedirəmsə mənə qapılarım üzümə açıq olur, mən öz sözümü deyə bilirəm. Mən Finlandiyanın kitabxanalarına Heydər Əliyev fondundan bütün Xocalıya kitablara gəlmişəm, sərbəst qoymuşam. Ona görə mənə heç bir kəs mənə deməyib ki, sən buna pul ayırmalısan. Və yaxud mən hansısa parlamentarlarla görüşürəmsə, mənə pul lazım deyil. Avropa Azərbaycanları Konqresi olaraq biz dünyanı gəzirik və hansı dövlət qurumunun qapısını döyürük bir manat pulsuz. Ona biz nail oluruqsa, mən təzən gəlim, nə deyim, gəlim qapını döyüm, deyim, mənə pul ver. Mən ondan razı olurum, yəni şəxsən mən. Məsələlər var, ancaq onlar heç birini mətbuatda görmürük. Nəinki Azərbaycan mətbuatı, ümumiyyətlə ki, Avropa mətbuatında da görmürük. O niyə görə mən, bunun mənə ki, mən mətbuat üçün iş görürəm? Mənə lazımdır ki, Finlandiyada Eurovision vaxtı Azərbaycan haqqında çox yanlış məlumatlar var idi və mən bu məlumatları yazan insanları özümə ram eləyə bildim və onları təkzib elətdirə bildim və onlar məndən üzr istədi. Mən bunu durum şan şöhrətlə hansı mətbuata deyim ki, mən bunu eləmişim, bu mənim vətəndaşlıq borcumdur. Sizin də vətəndaşlıq borcumdur. Görürsünüz ki, Azərbaycan haqqında yalanlar deyirlər və siz bu yalanları təsdiq etdiniz ki, yalandır, onu gəlib siz burada afişaya verməli deyirsiniz ki, mən bunu etdim. Mən niyə adamım? Mən demədim ki, siz öz adınıza, öz şanşöhrətiniz üçün. Söhbətə. Mən ümumiyyətlə deyirəm ki, misal üçün, əgər təksib olubsa, bunun təksibini də görmədik, deyəm, məsəl üçün. Bunu, baxın, təksibi mən bilirsiniz necə dedim? Mən Eurovision vaxtı, işə getdiyim vaxtı, müəllimlər otağında stolun üstündə Azərbaycan haqqında təhqir olunan sözlər gördüm və mən o müxbirləri axtardım, tapdım. 1, 2, 3, o dedi ondan almışam, bu dedi bundan almışam və sonuncunu tapanda mənə çox köbut cavab verdilər ki, yəni eləmişik, əcəb eləmişik. Dedim, eləyin, mən də 18 ildir, yaxud da 15 ildir burada yaşayıram, götürəcəm kameranı, çəkəcəm Finlandiyada çatışmayan şeyləri, göndərəcəm öz ölkəmə, oranın jurnalistləri də yayacaq dünyaya. Razısınızmı? İnanın, vicdanıma and olsun, yarım saatdan sonra həmin rəhbərlik məni qəbul elədi. Və mən dedim, yox, 3 gün vaxt verin mənə. 3 günə onlar yazmışlar, Azərbaycanda Eurovision vaxtında qonaqlara köhnə yeməklər verirlər, boyaq yeməklər verirlər. Onlarla maraqlanmırlar. Hətta Eurovision vaxtı açılışa qırmızı xalı belə yoxdur. Bu sözləri yazmışdılar. Mən dedim ki, 3 gündən sonra gəlirəm. Mən burada qonaqlarımıza nə yedizdirirdiniz? Kebab, aş, dolma, nə bilim nə, kebabı qoyaq qırağa, yerdə qalan bütün yeməklərdən bişirdim. Şəkəbura paxlavamıza bişirdim və xalça olaraq götürdüm evimdən, bu boyda bir xalça, getdim. Əlbəttə ki, həmin mətbuat mərkəzində məni qapıdan içəri buraxmadılar bu yeməklərlə. Dedim, onda mənim dediyim sizə qüvvədədir və mən gedirəm. Yuxarıya xəbər edədilər, o dəqiqə, o yeməklərimlə məni qəbul elədilər. Və qəbul elədilər, onlara məcbur elədim, yeyin, xalçanı qoydum ortalığa, söylədim onlara ki, sizin dediyiniz o qırmızı xalça, bizim uşaq, körpə uşağımız anadan olanda biz beşiyinə qoyuruq, evlənəndə cehiz veririk, dünyadan köçəndə biz xalçada, siz kimdən danışırsınız? Bizim dedim, Azərbaycanın ən gözəl xalçası Ağ Evdə, Amerikada sərilibdir və onda üzr istədilər. Yəni, bunu görməkdən ötürü, mən hansı mətbuata bunu çıxartmalıyam mı, ya yazdırmalıyam mı? Yəni, bir də onu deyim ki, Azərbaycanda o qədər xırda şey şişirdi, böyük yazırlar ki, o yüzdən elə hər öz işini görsə, elə Azərbaycana böyük xidmət etmiş olur.